Azərbaycan Respublikasının Müdafiə Nazirliyi, bölmələrimiz mülki infrastruktura zərbələr endirmir Ermənistan Telegram kanallarında Azərbaycan ordusunun bölmələrinin dövlət sərhədinin Gorus rayonu istiqamətində güya atəş açması və mülki infrastruktura ziyan vurması barədə yayılan məlumatların heç bir əsası yoxdur və həqiqəti əks etdirmir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin məlumatında deyilir. Azərbaycan ordusunun bölmələri mülki infrastruktura zərbələr endirmir məlumatda deyilir.